Hüseyin'i sevdi Kerbela. Dildem seni Kerbela. Sen de oğlum seni Kerbela. Zürbeti gondi Kerbela. Mahşer neyine boca bir. Şukuhi Kerbela gelir. Şura gelir Hüseyin'le. Gör ne pagandı Kerbela. Bu derde adam anladı. Nebiye Hatem anladı. Cennete kaydı neyine bak. Her ne ayandı Kerbela. Gözüm bu derde yaşlanır. Hüseyin edası başlanır. Dertlere darmandır sen. Şah-ı Şahandı Kerbela. Hüseyin Hüseyin'di Kerbela. İnşallah İmam Hüseyin Ağanın o balaca balasının kapısına gidək. Allah o balanın xatirinə bizə nəzər eləyər. Bizim bu məclisimizə nəzər eləyər. Deyirlər İmam Əli Əsqəri qundağından götürdü qucağına, əbasının altına qoymuşdu Əli Əsqər ağanı. Yaxınlaşdı deyir, yavaş-yavaş düşmənin qoşununa tərəf. Baxırdılar, heç kəs başa düşmürdü imamın əbasının altında nə var. Baxırdılar ki, ilahi Hüseyn əbasının altında nə gətirib görəsən. Deyir, əbanı çəkdi kənara, gördülər, ay parçası kimi bir balaca uşaqdır Hüseynin qucağında. Dedi ki, eybi yoxdur, mənə rəhm eləmirsiniz, eybi yoxdur, amma heç olmazsa bu balaca balaya rəhm eləyin. 6 aylıq körpəyə rəhm eləyin. Əma tərana keyfə, yətələzzə ətəşa. Deyir, görmürsünüz, balaca balam balıq kimi qucağımda çırpınır, can verir susuzluqdan. Deyir, elə bu sözü deyəndə Ömər ibn-i Səd, lənətullah. Deyir, dedi ki, deyir, gördüm ki, elə bil ki, qoşun Hüseynin bu sözlərini eşidəndən sonra rəhmə gəlmək istəyir. Hüseynə rəhm eləmək istəyir. Göstəriş verdi, işarə elədi hər mələyə. O ox ki, Əbəlfəz ağanı atdan yerə salıb. Təsəvvür edin, o ox Əli Əsqər ağanın boğazına dəysənə baş verər. Deyir, hər mələ o oxu atdı, gəldi düz Əli Əsqər ağanın boğazından, baş bədəndən ayrıldı. Ondan sonra deyir, İmam ovcun doldurdu qanla, atdı göyə Əli Əsqər ağanın qanını, dedi, Allah bu qurbanı məndən qəbul elə. Ox gələndə baxdın Əli, ox gələndə baxdın Əli, ulduz kimi axdın Əli, ulduz kimi axdın Əli. İmam deyir, çox çarəsiz qalmışdı İmam Hüseyin ağa. Balaca bala qucağında qana bulanmış, bələşmiş vəziyyətdə bilmir İmam xeyməyə necə qayıtsın. Bilmir balanı anasına necə, anasının yanına necə aparsın. Allah tərəfindən deyir, nida gəldi, dəahu ya Hüseyin, qoy yerə Hüseyin. Anası Zəhra özü süd verər balasına. Gətirmədi deyir xeymələrə, gətirmədi anasının yanına, dedi xəcalət çəkirəm, rubab nə deyər bu balanı bu vəziyyətdə görsə. Getdi deyirlər xeymələrin arxasına, məzlum Hüseyin deyir, xəncəri ilə, qılıncı ilə balaca qəbr qazdı Əli Əsqər ağa üçün. Ondan sonra dəfn elədi Əli Əsqər ağa. Sənsiz necə gözüm alın, ey söhbətim sözüm. Sənsiz necə dözüm Əli, aləmdə səndən doymadı, səndə qaldı gözüm Əli, aləmdə səndən doymadı.